Hamıya salam dostlar. Bu gün eFootball 26 Mobile'da hamıya ücretsiz verilən Epic Rooney özel basımını sizlere göstereceğim dostlar. Və belə videonun davamının gəlməsini istərsinizsə kanala abunə olub like atmağı unutmayın. Videomuza keçək. Gördüyünüz kimi dostlar, videomuza keçdik. Burada Wayne Rooney var. Rooney gəl incələyək. 1.76 boyunda, 25 yaş var bu kartının. Sağ ayaqdır, geriyə gələn forvetdir. Oyun tərzləri çılğın koşu, uzun top uzmanı, uzaqdan şut ata bilən özəllikləri var. Sonra ofansif farkları 91, top kontrolü 92, sonra nə var? Bitirici 90, yaxşıdır. Hızı, hızlanma, şut gücü 95, 91 və 89-dur. Əsas özəllikləri isə kafa, uzaq məsafə plasici, yüksələn şut, akrobatik bitiriş, canlı başlı bitiriş, iradi gücü kimi özəllikləri var. İndi mən bunun sizə özəl basımını göstərirəm. Və dostlar, Rooney'nin özəl basımını elədim. Gəlin sizə göstərək. Buradan 9, 4, 12, 9, 1 və 1 verdikdə Rooney gördüyünüz kimi belə olur. İndi göstərirəm. Ofansif farkda 91, 92, bitiricilik 91, falsolara duran top qollanması artır. Hızı əsasən artır, 90 olur, hızlanma 92, şut gücü 95 və digərləri normal şəkildə qalır. İndi bu oyunda Wayne Rooney'ni yoxlayaq siz üçün. Dostlar, Wayne Rooney oyunda yoxlayırıq, baxaq nə tər oynayacaq, nə tər ya da performans göstərəcək. Timber, Raphinha gedir, qəşəng pas atları pası. Aha, Christian Abbiati tutdu. Atdıq qabağa, Romario kafa indirdi. Rooney buradan, Rooney attı. Rooney çata bilər mi topu? Rooney çata bilmədi. Amma aha, rəqibdən səhv yenə olmadı. Döndü bura Rijkaard, Pele'ye atdıq. Rooney, Rooney, Rooney qəşəng vurdu amma. Atdıq ortanı. Hadi Romario. Qəşəng indir kafanı. Vuran Dani Olmo. Dani Olmo döndü. Rooney çox səhv elədi orada. Aha, Sylvester, Cannavaro, Rijkaard. Ay. Yenə keçmir. Aha, Timber gözəl tutduq. Dani Olmo burada boşdu. Wayne Rooney, Rooney, Romario attı buradan. Dala gəlib atıb. Rooney nətər? O nə pis oldu. 100% qolu əslində buraxdıq ki, Rooney ilə vura. Onsuz bu videoda Rooney yoxlayırıq. Az qala böyük səhv eləyirdik. Böyük risklər gedir burada. McAllister çox qəşəng qurtardı. Romario buradan Wayne Rooney. Dani Olmo döndü. Dani Olmo, Wayne Rooney, Rooney, Rooney. Van Dijk qurtardı. Nə baş verir bu oyunda? Rooney. Qəşəng Rooney. Bax bunun qol sevincinə. Aha, bir dənə fərqli belə qol sevinci var. Wayne Rooney, Rooney, Rooney qəşəng. Döndü. Raul, Raul. Wayne Rooney, Rooney, Rooney. Oy. Rooney ikinci golumuzu. Kimmich buradan atdıq Musiala, Musiala'dan El Diouf, El Diouf gedir. El Diouf, El Diouf olmadı burada. Rooney sayəsində dubl eləmək çox gözəldir dostlar. Yəni bu özəl basımla kim Rooney çıxarıbsa daha sərfəli ola bilər. Belə videonun davamının gəlməsini istəyirsinizsə kanala abunə olub like atmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın.